Hoş gördük her birinizi bir daha. Dediğim kimi biz uzun aylardır rayonlara seferler etmirdik. Bu dəfəki Mingəçevir seferimiz regional hospitaldan başladı. Ən bizim alqalojunun önemli prosedurlarının biri olan kök hüceyrə prosedurunu icra etdik. Xəstəmiz xanım xəstə 3 oynağına kök hüceyrə inyeksiyası olunu icra olunu prosedurdu. Sağ çanaq oynağı, sağ oynağın femurun oynağı başında həm koksartroz 4-cü dərəcəli, 3-4 dərəcəli, ya artıq oynaq başı 20 dərəcə və həm də avaskulyar nekroz oynaq başının çürüməsi. Bu çox ciddi bir diaqnozdur hər birimizin həyatında. Oynaq başını qidalandıran damarın hər hansı bir səbəbdən tutulmasından oynağın femurun, yəni bud oynağının baş hissəsi, şar hissəsi başlayır oynaq içərdən qidalanması pozulduğu üçün çürüməyə və yanaşı olaraq qırdaq yeyilməsi, oynaq yarığın daralması və sonuçda çox şiddətli ağrı və hərəkət məhdudiyyəti. Ağrılar çanaq oynağı üçün xarakterik olur. Xəstə deyək ki, doktor yan qalça üzərindən və qasığa doğru yayılan, oradan da dizə doğru yayılan ağrılar və hərəkət məhdudiyyəti, hərəkətlər yeriyən zaman, oturub qalxan zaman artmış olur. Yanaşı olaraq 4-cü dərəcə sağ çanaq olmasına baxmayaraq, eyni vaxtda sol bu çanaq oynağı da 2-ci dərəcəli koksartroz və həmçinin sağ diz oynağı da artroz problemindən ağrılarla əziyyət çəkir xəstəmiz. Belə baxımda biz eyni vaxtda 3 oynaq daxilində kök hüceyrə elədik. Ən vacibi bizim üçün sağ but çanaq oynaq, sağ diz oynaq və sol but çanaq oynaq. Və görüntülərdə də gördünüz ki, prosedur yerli keyləşdirmək olunur. Narkozsuz, kəsiksiz, ağrısız, xəstə burada qalmayacaq inşallah, bitdi. Bir saat sonra evinə yollanılacaq. Kök hüceyrə yeganə üsuldur ki, dünyada qırdağı bərpa eləyir, oynağı bərpa eləyir, çürümüş oynağın yenilənməsinə, yeyilmiş qırdağın yenilənməsinə gənc vaxtlarını gətirib çıxarır. İnşallah ümid edirəm bizim pasiyentimiz də digər sağalıb əməliyyatdan qurtaran xəstələrimiz kimi bu problemdən azad olacaq və əməliyyatsız bu çanaq oynağı dəyişilmədən, heç bir protez qoyulmadan sağlam, ağrısız həyata davam edəcək. Təşəkkür edirəm diqqətinizə görə. İnşallah növbəti görüşlərdə bizim regionlarda sizi sevə-sevə gözləyirəm və bütün problemlərinizi həll etməsi üçün əlimdən gələn etməyə hazırım. Təşəkkür edirəm.